Axşamınız xeyir olsun, əziz və hörmətli izləyicilər, hər birinizi salamlayıram. Dəyərli dostlar, qardaşlar, əziz böyük ailəmiz. Bugünə olan ikinci video çəkilişimizi çəkirik. Çəkilişimizin başlığını mən çəkirəm, ardın isə Ruslan çəkəcək. Çünki hüzur yerinə gedirəm deyə çəkilişdə gedib iştirak edə bilməyəcəm. Hər birinizdən xahiş edirəm, videomuzu bəyənin, videomuzu paylaşın ki, çəkilişimizdən daha çox insanlar xəbərdar olsunlar. İstərdim belə videomuzun başlığında hesabımıza gələn ən son maddi yardımlarımızı sizlərin diqqətinə çatdıram. 10 manat Bakı şəhərindən Məşədi qardaşı yolladık. 10 manat Bakı şəhərindən Məşədi qardaşımız kamerəni tutur. Yol liftü Şöhrət qardaş üçün var ol Məşədi qardaş, cibin dolu, ömrün uzun olsun. 20 manat Tərtərli Elmar qardaş yolladı. 20 manat Tərtərli Elmar qardaş yollayıb Şöhrət qardaş üçün. 500 rubl Gəncəli Rövşən əmimiz yollayıbdır Şöhrət qardaşa. 1000 rubl Norinskidən bir adam yolladı. 1000 rubl Norinski şəhərindən bizim dəyərli axsaqqalımız, çox hörmətli əmimiz, vidad əmimiz yollayıb Şöhrət üçün. 20 manat Mingəçevirdən Elçin qardaşa. 20 manat Mingəçevir şəhərindən Elçin qardaşımız yollayıb Şöhrət qardaşa. 20000 rubl Gəncəli. 20000 rubl Gəncəli Zahar qardaşımız yollayıb Rəşad müəllimə, əziz dostlar, bu gün Rəşad müəllim yoldaşı bizə səs atıb, zəng edib, dönə-dönə xahiş edib ki, yoldaşımın vəziyyəti ağırdır. Valensiya təcilin şəkildə aparmışıq və biz də həmən videonu WhatsApp-ımızın statusuna paylaşdıq, var olsun. 300 manata ehtiyacları var idi Gəncəli Zahar qardaş, 340 manat, yəni 20000 rubl göndərdi ki, geçsin. Qardaş öz problemini həll eləsin. Var olsun Gəncəli qardaşımız, Zahur qardaşımız, Allah canını sağ eləsin. Bütün Gəncəlilərə qucaq dolusu salamlarım olsun. Gəncəli bibimiz də var olsun. Sakitdən bizə hədiyyə göndərib, keşək, mürəbbə göndərib və s. hədiyyələr göndərib. Var ol Gəncəli bibi, Allah sizi var eləsin. Allah sizə həmişə xoş günlər qismət eləsin. 500 rubl Ağzəbədi Şamo qardaşımız, Şöhrət qardaş üçün yollayıbdır. Hələlik gələn yardımlarımız bax bunlardır. Hamınızdan dönə-dönə xahiş edirəm, əzizlərim. Videomuzu sona qədər izləyin, görək Ruslan bizə bugün nələri çəkib göstərəcəkdir. Və Şöhrət qardaşa yardımcı olağın, gözəl qardaşlar, bacılar. Əlinizdən nəyin gəlir yardım əlinizi əsir gəməyin. Buyur Ruslan, sözü verirəm sənə, inşallah səndən gözəl bir video çəkiliş hər birimiz gözləyirik, içi mən qarışıq. Bax, görək bugün Ruslan nələri çəkib, nələri bizlərə göstərəcəkdir. Salam, əziz xalqım, başda Elşən qardaş olmaqla Allah köməyinizdə düşsün. Mən Azad Rəşad, Bərdərən Alaçadırı kəndində kirayədə qalan, özüm üzr istəyəm, 2 dəfə çox əməliyyəti keçirmişəm, üzr istəyəm, 2 il bundan qabaq. Məndə babasil əmələ gəlib, onda daha doğrusu getdim həkimə, bərdədə diagnostikaya getdim cərrahiyyə şöbəsinə. O da dedi ki, müalicədən dedi ki, müəllim, yəni müalicənin bir aylıq, iki aylıq xeyri olacaq, gətir bir dəfəmlik əməliyyət dediyə. Başda Elşən qardaş olmaqla bütün Azərbaycan xalqına dəstək istəyirəm. Allah köməyinizdə düşsün, mənə xahiş edirəm. Əməliyyətdə 250-300 manat pul tutur. Çox xahiş edirəm. Mənim Azərbaycan xalqı, mənə dəstək olun, Elşən əmi başda olmaqla. Sizdən xahiş edirəm. Əvvəla hamınızı salamlayıram. Minnətdarıq ki, yəni bizə uşaq məsələsində çox köməkdarlıq elədiniz. Yəni kimin nə haqqı varsa halal eləsin, Elşən qardaş, yalvarıram sizə. Mən atadan, anadan olan bir yetim qızam. Xahiş edirəm, heç olmasa ailədən yetim qalmayayım, mənə kömək olun, bizə dəstək olun ki, əməliyyata pul yığılsın, 300 manat əməliyyat puludur, analizdə zatdır. Həkim yəni dedi ki, 100 manatlıq malicə yazaram, yəni ama onun xeyri dedi, olmayacaq, dedi, yenə yaranacaq. İki il bundan qabaq, yəni malicə yazmışdı, imkansızlıq eləyə bilmədik deyənə, dünənləri Allahıma and olsun, Seyyid Süvağan Cəddə haqqı, əlimi Qurana basaram, şəkilləri də var. Yəni, Elşən qardaşa atmışam. And ola Allaha, Elşən qardaş,
yalvara-yalvara səs atmışam ki, bizə dəstək olsunlar. Skoru, dünənləri gəldi, götürdü. Əlacsız qaldım, yalvardım Allaha ki, bəlkə də mənim dərdimə Allah da ağladı. Həmən günü and ol Allaha, göy də ağladı, göy də guruldadı, mən ağlayanda. Nə olar, xahiş eləm, qurban olum, ölüm qabağınızdan, bacı qardaşlarınız bizə dəstək olun. Yalvarıram sizə. Başda Elşən qardaş olmaqla bütün Azərbaycan. Yalvarıram sizə, qurban olun, bizə gömək olun. Dəstək istəyirəm. Bəli, dostlar, artıq dünya sərhəd günü həyətindəyək. İnşallah burada gedən işlərlə bağlı sizlərə məlumat verəcəyim. Bizimlə apılıqda tam olaraq sökülüşdür. İnşallah bir əzində başlayacaqlar. Sürəcəyəm beton verməyə. Xarik edirik ki, bəni bəyənəm və xarəsin. Bəli, əziz dostlar, gördüyünüz kimi apropka tam olaraq sökülüb qarıbdı. Gözəl. Cəlil məsələ sənə deməyəm. Xoş gəldin, gəlin. Sağ olun, sənə deməyəm. Apropka işə qıtarsa sənə deməyəm. Xali? Apropka qıtarsa təmiz. Hə, təmiz qıtarım. Hə, qəşək. Görməyəsən. Hə, xoş gəldin. Sağ ol, deyəməm. Nətaşı? Şüşələ, yaxşı. Hə, kəs, kəs. Pirəkən hazır edin, deyəməm. Hı? Pirəkən hazır edin. Bəli. Qardaşım, kürəkən işi davam edir. Rusan, onun başlarına bir bax, götürüzdür. Qardaşım, sən də buyurdun. Hə, üstü də əlin vurma. O, deyəm, biz belə qabaq. O, eləyəcəm, nə buyur. Əlin yandırasın, olsun. Qaynar, deyəm, onu kəsməmişim. Hə, qasadə edəm, öz əlimi yandırdım. Yemoxsam düzəldir. Ayrı bir növdür. Ayrı bir növdür.
kapıdır. Bir tane kaldı, belə. Fikir verir cəsarət. Niyə bu usta kəsir? Elə bir ki, usta kəsir. Görən niyə elədi? Tam aralı oldu, eləm. Elə bil ki. Bir yaxşı işləm. Nə belə təcrüq, əsas bunlar. Bunlara bağlanmalı. Bir dəqiqə bağlayıq. Bir şey andıra bildik. Öz başına da alın bunu. Yavaş yavaş geçir. Öz başına da alınmıyor. Onu öz başına koysa alınmaz. Ne diyorum, bana kalıcı beton attı değil mi? Keyfiyet olsun yani de. Bu da aldırabilsek ya. Ne de aldırabilsek. Öz başına da alınmıyor. Bana bakanın canı sorar hemen. Bunu çek şurada derdi ne yapar? Sefer normal izleyin. Nice. Geç adı da. Bunu özüm sağ sol bağlı ya. Bir de hem burada. Deyəm, deyəm, amma bu ömürlük olur işte bu iş. Bəli. Pələcən keyfiyyəti. Ömürlük olmalıdır da. Niyə olmasın? Bu da bir... Bu boyda, bura samat pul tökür. Düz. Sarvat eləyə kimisi işin. Həm də iş burada keyfiyyətli gedir dünyanın. Hə, bütün işlər, evlərdə iş keyfiyyətli gedir. Bizim ümumiyyətlə, komandada görülən işlərin... Hamısı yüksək keyfiyyətli. Hamısı keyfiyyatlı olur. Düzdür. Niye? Çünkü bizim adımız adı. Düzdür. Yeşen Mustafa yerin adına. Yeşen Mustafa yerin. Biz işliği pulumuzu alırız. 5 maaşı. Düzdür. Ama niye de ilginiz olsun? Niye de olmalıdır? De burada artık zeyme eziyette. Sen de elemezsin. Mesela sen de ölüyorum ben. Ama siz sence bu iş keyfiyyatlı olsun. Değilsen bu. Bizim adımız adı. Sen de işler buranın üstü elifti. Değişilmesin dünyamın üstü. Amma deyəndə keyfiyyət şey alır, balasız alırsız. Sərə gəlib baxanda kimsə. Hə, sənədir tabi. Bunu səhərdən fikirləşmək lazımdır dünyama. Yani bugün... Ona söhbət çıxırdı. Deyə sən də səhərində fikirləşsən ki, bu ola bilər də hər yətimlərə qarşı. Ha, məsəl üçün, bu pləkənə düğünlən Apolov qalızadır. 4 gün sökünüzə 4 gün vaxt gedir də. Amma iş olur. Hı, burada iş olur. Bunu səhər, bu hissənin olanda bunu niyə belə eləyirdin? Samını dəyən var idi, biləm də. O söz çox işmişəm, mən çünki o sözlə tanışam. Vaxtını ilə qənaət elə, qənaət elə. Hə, qənaət elə, nəyə qənaət eləyim? Bu işi bir dəfə görürlər, ev elədi ki. Nəyə məsəl qənaət eləyim? Burada qənaətçilik bir şey yoxdur. Almasa 30-40 metrdir. 30-40 maat pul verirdi, məsəl üçün. Amma zato burada iş olur. Bir belə bizə izləyicilər baxar, bir belə bizə adamlar baxar. Onların xəyalını mən suya sala bilmərəm. Sağ ol, dünyamın. Hamısına aiddir. Çünki hamı burada əziyyət çəkir. Düz. Ən çox da sən. Yox, xoş, dünyamın. Mən də istəyirəm ki, sən ürəyiniz olsun da. Sağ ol, dünyamın. Sən. Hər bax. Elə bir oğlansan ki, sənin işin heç hava pis ola bilməz. Sağ ol, ona biz yol verməliyik. Bir bak, gəl. Allah saxlamış olur, deyil.
Bu indi bu şeylər var, ey. Bu taxtalar pəncərənin altında zadır. Hı. Bunların hamısını qəşəng klitka ilə yığdıracağam uşaqlara. Başqa evlərdə? Başqa evlərdə onsuz da pəncərənin bir qırıq qorubdur. Hamısını işlədəcək, təzədən taxta kəsin ağac. O tirlərin başından qalan taxtaları da aparıb qaytarar, puldur. Düzdür, inanmıram. Birini 4 manat alırlar, neçə alırlar? 26 dənə taxta çıxdı burdan. Onun hamısı puldur. Qatıq dünyamın olur. Onu aparaq qaytaraq verək. Başqa dərdimiz olur. Dərdimizə, simentimizə, qumumuzə adam. Birdən qəfildən bir 10 manat lazım oldu, 20 manat lazım. İşin 10 verir, 20 verir, 30 verir. Hə, iş burada indən belə deyəlim. Hə, burada əsas bunu toxunmaq üçün. Betonu yaxşı vaxtda olur, sərinlikdir. Deyə, bağın da polovkada gör bir dənə çat var, məsələn. Amma onu gün istisində yazıyordun, gün orta. Yox, yox, hamısı məktub var. Allah haqqı hamısı. Göndürəm, bax, gün istisində yenə çat deyir, maraqlı deyir. Tez quruyur onu. Tez quruyur onu. Öz xoyduna qurmalıdır. Öz xoşuna qurmalıdır. Beton nə qədər öz xoşuna quruyur, o qədər də deyil. Şimdi hamıya sual idi ki, buranı niyə tikmirdin? Ay usta, gəl bura gəl gedən adamlara danış səni. Buranı niyə tikmirdin? Bura niyə qalıb belə yarımçıq? Bax deyə, bax buna görə. Ki, səhər burada problem olmasın. Onu da cəsarət deyil, ma, yoxsa mən... Cəsarət həmin sözünü yetir, salınır. Öz başıma deyə, onunla. Cəsarət öldürər mənə. Sən məni Allah məsələ. Elə də cəsarət. Nə bilsin, nə deyirim, deyirsən elə ki var. Yalanmam deyir, elə ki var. Nə bilsən, nə danışır? Yox, arxanca danışır. Arxanca danışır. Hə, bu da deyil. O da bilir, kimi söz demək lazımdır. Mən, Ruslan, bax, atanın zanaqı, hər şeyə qovaq qırağa deyəm, mən özüm öz işimdən... Sevməyə, sən dünyam, öz şinas. Bax, bu işdən bax, məsələn, sonra da əşi, sonra da ərinir, bunu niyə belə? Bax, neçə dənə pləkən tikmişik, ev yəsə qoymuş bu fason dediyim. Yəni, günahı onun da, mənim də. Tiki pulumu almışam, mən yəni pləkən tiki pulumu, amma eləmə. Bax, indi hamısı ağzına... Birə aralanır, qarqı aralanır, qarqı yer. Oğulsan gəl onu başa yıq. Amma bu qaça bilməz. Sonsunda buna əsasına yük gəlirsə, bunu elinə problemdən gəlir. Elə dəl cəsarət ki. Üç sənə ağzı məyəsin, sənə elə bu vayındır, deyil. Elə ki, var, elə ki. İbar! Qonşu getdim. Hara getdim? Bu hele şeyler sen ver, gecə tuturaq, bunu tökəm qaralına da. Ay, hava yavaş, qaralır. Yavaşdır. Qıraq verdi, getdi. Elə bir pləkənin bəxtindən deyil. Bu evə başlayınca yavaş yavaş. Ha, burana. Buranın da bir yağımı dünya ona. Ha. Demək var ki, 15 gün iş günümüz olmuyor. Yağışa görə. Gəlmişik. Yağış yağış. Oturmuşuq burada. Gözləmişik. Sən yağış bizim işin nə qədər ləyəmişsin. Əsas bu ana liniyadır. Öbürsülər. İbad! O kəsliyə malumatları gətir bura ki. Görməşə olsun. Ona görə dedim də, bu çox köşdü bunu. Şeybəl haraqı kəsdir.
yaxşıdır. Biraz geniş yay da, geniş yay da. Ha. Qəşəy dünya. Ey bu stoy düzəldi bu bunu. Elə bilir. Da bu ömürlü yol de qəşəy de gözəl oldu. Bu. Keyfiyyət hər şey deyil. Deyim diyorum, Allah qurum, səbir verir sənə. Elə mi? Hı. Bunu bağlama səbir lazımdır. Özel satırdı. Allah verir, səbir verir Allah azından. Fənəri səbirsiz. Sözü küt yerməsi mi? Peki verirəmsin, nesə sən xalal? Sətliyini şey verir. Xalal deyilsin. Səni 100% aparayım tüksün. Bəli, faxana yaparmıyım. Sözünü yaparmıyım. Nəsə nə idraf etdin? 2 Hə, bir 4 saloşda pullar. Dön hamısı qədər, köməkdən mi? Düzdür. Qaxtını yazırdı hamısını. İlki yaman, bunu düzətmədən bir əsəm tek vermir olar. Hə. Çək yazır. Allah xəyət. Nə olacaq? Elə onlar üçün bir şey belə olmalı. Hələ beton ağrı verir. Almaqın həm də beton ömrümüzə də. Yox, cəsarət! Əbir, bura gədən, ha. Saxladı, ver mən. Gətirəmsin, mən. Gəl buna bir bax! Safaxanıza. Deyəm, bu nəni boyuna qədər dünya mənim? Eşi böyükdür, pirəkən. Pirəkən? Bura. Bura 2 metr 80 santının 1.50-yədir. Stolu qoymalı, bələcə bir. Bələcə bir. Bələ, mən davam fikirləşmişəm. Sənə bir dənə stolu, bura istəyirəm. Qoydum belə. Belə havalandı, qoydu bura. Hə, təmsa var. Səsarə, onun nəzarət edir də bunu. Betonlama nə var ki, bunun əsas. Məhz. Qəsəb belə işlə vaxt atar. Vaxtdan bax, dişimizi görmüşdüyüm, vaxtdan bunu bağlamasını tutardım mən öcə. Beton ağacı səndə. Hə? Beton ağacı səndə. Hə, tamam. Otur çalış vurdun, nədə? İki bedirə döktüm, dört dənə də. Ay, yaşa. Oğul sən də, oğul. Səsarə, elə ikisini tutayım. Hə, çıxı. Sən tut, ola bilər əyləşdiyiniz qalar, simentimiz var. Buranı paylaşmışam. Mən 3 dənə nəzərə tutmuşam bura, amma 2 bəsək. Bəqə, vedralar əyni, qoy qədəm. Mən əksi olmasın, deməyəm, mən artıqım. Əksi, Allah ki, simet burada, qum burada. Qum burada. Şey, burada, su burada. Su burada, su da buradadır. Həs. Həsə, stadı, su da buradadır. Hə, də, məsəl üçün də, məsəl. Dedilər ki, ədə seyit bağışlayıq. Salah, sən də yanda rahatsız. Bir döküm mənim. Yox. Kulağım vəldi. Raha, ne raha vəldi? Yıra qurbağını götürür. Kəkin, evə də gəlsin. Seyit də əvvə bağışla verilir. Biz sol vəddə şey dişi var. Dedilər, raha, ne raha vəldi? Yıra qurbağını götürür. Ay, nə qədər gəlirsə. O Fodin dalaxana sən yoxa düşür. O yerini çıxan tüpləri. Yox, bilmirəm. Bağda çıxa, yadıma çıxa, ətədən qabaq işlədirdi. Hə, elə o, elə o dərləxanaydı. Hə, yadıma çıxa. O dərləxanaydı, yadıma çıxmır amma. Hə, yox, yadıma çıxmır. Qoyuruz olsun. Çünki biz onda, nə bilim, məsəkiyyətdən təzə gəlmişdik. Beyni qanlı vaxtım onu görmüşdik. Qara mı buradaydı? Hı-hı. Bir bağışdı. Bağışdı deməkdən. İra qurbanım. Ay sən, vallaha.
Hə, cəsarət olan. Ağlım bu işdən nə kəsir? Nə tər olar ya? Görülən işdən gülük. Gülüsü gəlir, Ruslan bəyənmir şimdi. Hədə bəyənmirəm də. Deyir ki, bu nə işi görmüşsünüz, adınız var, sanınız var. Üçdən almatırı qoymuşsunuz bura. Deyəsən, iş görürsünüz də. Hə, iş görürsünüz də. Prostu bu da inanır, sadəl öldü deyin, hə? İnanır. Yəbə, vedraları da o şirantı çəhbəri qıdın o. Işıq keçər bir dənə. Işıq keçər, o usta bu kürəkənlədirsə. Hə, mən hazır. Beton əməliyyətində hazırdır. Qara beton əməliyyətində hazırdır. Qara beton əməliyyəti hazırdır. Şöp. Allah xeyir versin. Amin. Azdır, bəhmət. Bəhmət, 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 bu da mənim elə reyxə kimi şey var, onu hara götürsün? İçərdə. İçərdə, qıraqda. İçərdə, qıraqda. İçərdə, komada. Hə. Allah xeyir versin. Sağ ol. Sağ ol, qoyun. Gəlin, çıxın burda. Dünyasını ölçəməsin, amin. Gəlin, çıxın burda, gəlin. Krosun ma, amma denən ki, ma söyməyin, ha, 10 dənə boşluq lazım olayaq. Yox, o tərəfdən, bu tərəfdən. O tərəfdən, buradan elə ki, çıxayaq, o tərəfdən qıra-qıra çıxayaq, qıra-qıra düşəyək. Mən oradan gəlməm buradan, hə? Hə. İndi bəlkə kişinin də toy biri oldu, ona görə belə çıxayaqlar da. Kamera oradan çəkəyək, iki tərəfli. İba, gördün ki, qıra bilmir, denə çəkiləyini özündür. O bizim qonşu kimi. Bir də qaçayını görür. Allah qismət eləsin. Amin. Allah hamda dalasını tör, qismət eləsin. Oh, adam stik parçası yə. Çiçik. Parça görə yetəcəsən. Hə, çox belə. Bir də görsün, çox ediyorsun. Ya bu artıq tutatsa bu qapını istəyək görə yetəcəsən. Axırda yerşəm biz öldürəcək. Dəyəsin qapı istəyək görə yetəcəsən. Siz etkizməyə bura. Thank you.
yüngül yiyip kaldırabilir. Hmm. Gözüne ziyan. Yüngül yiyip. Bir bak karıştırmayın ver. Yedranı çarpıp kuyucuza koyuyorum. Ama sohbet normal insanla yedirin. Esas suyu çoxurum sana. Ziyanı yoktu. Öz ziyanı yoktu ama karşıda da bulun sana. Ziyanı birden oldu. Bası çıkar. Ne bacarsa tutuyor. Tabağı geçiyor. Sımakla güzel. Sımakla güzel. Ha? Bu kendi uşaqlar da içindir. Qazan da alıb çıxarıb. Hə, neyiz bax? Ha? Hə. Hadi ki. Bax bu. Şimdi şu zəng edin. Oraya qoy. Hep çarıdır bu. Kimdir o? Ha, Ruslan. Yəqin sakit usta. Sakit də. Şey, vaqondan getməyə. Hə, beton tökürük. Hə, çıxaram da. Nəmişsin? Sakit. Ha, sakit. Buyur be. İçin alsın için. Ha. Apasın usta. Aparsın. Ha, yaxşı. Yəni bunu yaxşı.
dəstəkə bir kərə toru ver. Toru? Hə. Bak, oran silbəri, əq altın silbəri, baxıq. Bir var, baxıram. Ora qoymadı. Ara qoyadı. Bəli, bu parça siyahdan qalanmış. Bizim ox çıxarsa. Ox çıxarışdı cəsarət. Ya ox çıxarışdı. Biraz qarışdı. Yerə daş. Aşağıda gəl. Bir dəfə nə şeydir? Aşağıdan da daş. Bir dəqiqə qal. Dara bəri quran. Onu verək, onu çıxarıb yerə atsın. Yer dağıtı da qədər, bir dəfə ni? Sakin çəm verməyə iş yürü yürü. Ha, sakin. Ha. Ha, yap, yap, yap. Olur. Ne deyir, ha? Yer yəsən, ha, ne deyim ki? Gönlər. Ha, qarın, yox, desin verək. Onu mal təhvil verim. Mən mal təhvil verməliyəm. Desin verək. Mən lahiyam lazımdır. 15 litr alıb qalır, onu da yiyəm. Sirbər onu. Sirbər, sirbər. Can, pas görəcək. Bizə bir kisə su qapını istəyir ki, burayı. Qatamıyorsan. Ha? Qatamıyor. Ne olur? Deyin, bizə bir kisə su qapını istəyir ki, burayı. Dur, ağır. Her şeydir. Ha. Allah. Bir tamam şey verin. Rahat yaşlı maske edin gidin, değil mi? Evet, taş kırıkları olmasa mümkün olur. Taş kırıkları olmasa hele kuzeyin o kırdan kuzeyler hamsız taş olur. Laf toplayalım. Emeli karıştırın, üstüne tekrar edin. İleri geri, ileri geri. Tamam, mekanı bulalım. Hı, yok öyle böyle. Onu axırda su ilə yuyarsınız. Yox. Ağa yox. Su ilə yuyarsınız, bulanmaz. Bir qədər. Qoş araya. Bir də qoş şey bu üzrə gəlsin, yıxsın, bir də tutarsın başqa yerlə. Yox, mən oradan götürəcəm. Hə. Hə. Oldu. Başlayın. Qaqa, buranın sirbəri qədər. Buranın sirbəri. Vedran qoy bura, bir bura. Var, bir qaq. Ver mənə. Çir ver ona. İki kütlerine suya kapı alalım. Ha, geçin. Sen yürüme, sen yürüme. Sen oranın beraberi ben yürüme. Thank you.
Saxla bir dəqiqə səs. Bir saxla, yox bəri tamamlan. Biraz alt oldu değil mi? Kolayı sanmıyorum. Bir de sanki ona kadar şu an ediyen var. Tam aşağı değil. Yok mu? Yok mu? Adam indi değil mi? Sen yok mu? Bak sen yok mu? Sen taşırdın. Sen beni de anlamıyor. Anlamıyor ama. Onun hamısı sıkkalıydı. Aslında kolayı ondan sonra sıkka neye lazımdı mı anladın? Yarım kisa tutulacak. Yarım kisa da yok. En iyisi litre alıp. 3 litre alıp tutulacak. Yani ne varsa yiyelim. Bakın 5 litre olsa da. 5 litre olsa da. Kaka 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 kaka. Ne var görmeyeceğim ya. Ha? Görmeyeceğim ya. Ha bir sevedra galiba. Vedra yarım. Gel bakayım. Hani çok tane var orada. Evet. Betonun içinde sürmüş onu. Neden sen? Ben çatarına betonun içinde. Adam bir aramdan lazım başı. Ha. 2 vedra alıp 3 vedra alıp tutulacak. Dedim işin ağzında hem şey yarısı kaldı. Ha? İşin ağzında hem şey yarısı kaldı. İbadet olsun bir şey getir kaka. O tek götürme. Ha. Dayan öde, dayan özüm geldi. Deme. Yemek yoksa yiyelim. Ha, simetin de kadar dünya mı yani? Ha. Ha, simet de kadar. Bu beton sınıfı. Hmm, dur. Örgü yapmayacak. Kaka. Bir mi oğlum? Evet. Yan bir dakika. Rolun iki vede dolusu. Ya iki görme. Bir vedra su yok. 3 vedra. Biraz kaldı. 3 vedra artık. Europa seviye. Bu? Ha. Eləmir. Şeybel də vurasın mənə? Eləmir. Onu elə açardın ki, götürüb qoyma olur. Vurursan deyə görüm, daha ne yiyirsin? <yedim. gülüyor>
Qaqa, atadana da qum qat gözünə, bir çalıq. Qumludur, qumu çoxdur. Bir çalıq qum qat. Atadana da simet. Atadana da simet. Yarım çalışı şey dedi. Simetsiz yarım çalışı şey dedi. Yaxşı. Yarım çalışı şey dedi. Ay. Şeydə mobili girmişdirdi, onların kablosu keçdi mi var? Şey dedi ki, usta mübariz dedi ki, usta, onun üçünə gedə bilərsən, üstü yaşqan edir, sıxmışı. Ha, mobili dedi. Dəli, getmir. Belə uzun, belə söyləyək ki, mobili buradan gedəyə kablosu getdi, bir də təzən gedi, sinəs getdi. Deyirəm, bax, şu an dəlini yapıb başlasalar. Durmuşdu da burada keçdi. Qutarıdıq, bax, elə baba boyu deyir qalmışı, belə deyir, mobili durub durandı, dedi ki, Molman sənə gedə bilərsən, nə verdi? Hə, düz gedən bilərsən. Elə pisonda bilmirəm. Mən nəsə gedirsən, nəsə. Molman verdik, bu başdan girdi. Zırramadır, hə? E, buradasa deyən... Dedim, bax, uşağın yanına taşlasın. Keç ondan dəfsəri, mənim üçün çatır. Yazın ağıldı uşaq. Hə. Çay sosa gömlərəm, dedim, yox. Mən nə bilim, mən ciddi deyil. Çay aşır, nə yaxşı, keçik deyil. Uşaqlar sosa yedirsən, köpüksün, yandım Etibar istəyirəcəyə, dedim, işin olmasın, şuna hamısı özüm dəyir. Bax, o bir gün durmuşdur savada. Bax, mən dedim ki, tökənməz. O, dedik ki, tökəbilərəm. Dedim ki, yox, dedik, tökə bilərsən, dedik, tökənməzsən. Mən dedim, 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 sənin kimi uşaq kirəsin, onu qorxu qədər qulmurdu. Yaxşı bu su var da bura. Hələ gəlir mi? O, bir dənə bir püsən qadın bağlandı ki. Hə? Püsən qadın bağlandı ki. Onun deməli qolu qırıldı. Sən qarışıdır. Sən qarışıdır. Qırıldı. İnanılmaz gözünü yaşlamadı. Gel, takamadın, takamadın. Takamadın, takamadın. O dövdüm uşağı, değil dünyanın. Haa, dövdüm uşağı. Gel. Kim olsun şimdi? Şimdi ben olsam, bir sırtın Yəm Allah qorum, çıx qıtardıq. Nur yağır da, nur. Səs araya. Axırdan axıra qaymağını atılır. Şirin atılır. Hə, çıxır. Sanki gördün mü? Gördün mü? Mümkün mü? Bir vidafı. Ayy, qaymağını atılır. Böyle yapıyor Vedir abi. He he. Tamam üstüne bak da vurur. Mesela günden sonra su var. Evet 5-10 dakikadan sonra su var. Mellinden bir tane su var mı lazım da. Gece tökülen bir tane su var mı? Peki. Hatır olma yağı gaga. Allah kalır su bu. Motoru koş, çaloşu, vidraları yuva kadar. He. Bu motoru koşun buranı yiyor. Buranı da yiyor. He. Kıvancını gönderdi. Geçek dostlar. Gördüm sizin yetimlaştı. Süper de çıktı. Qayk edirik, bəyənən bu gözəl işləri. Paylaşınca daha çox insanlara gözü şahid olsunlar. Gözəl, gözəl, gözəl. Gördülən işlə gülür, gəl bu deyil. Allah. Deyil, naha deyil dostlar, yuyulur bura. Hə. Naha deyil də. Süpürgən yatı, süpürgən. Qurumaq qoyulmur, bu da. Yox, onu deyil. Süpürgən yatı, qədər. Süpürgən yatı. Yo yo çasa getmiyor. Bir yandan. Ha bakalım öyle. Gel gel gelene şimdi vaktimizi tepmiyor. Allah seni versin. Amin.
Allah çox çox xeyir. Sağ olun dünya mama. Allah sizin əllərinizə, qollarınızə var eləsin. Dəh görməyəsiniz. Sağ olun cəsadəmə. Allah köməyiniz olsun. Allah səndə var eləsin. Sağ olun dünya mama. Gəlin. Gözəl şeyləri. Hə, burası yine yaxşı bu səndə. Bak, o qurubi. Verma, verma. Suyla beraber. Kaca, heyle yok. Bak, kurmuş ama. Bak, bak, bak. Bak, sonra. Ben Əziz və değerli izleyicilerimiz, bugün olan ikinci videomuzun çəkilişi sona çatdı. Özünüzə yaxşı baxın, Allah'a emanet olun, xahiş edirik. Videomuzu bəyənin, paylaşın və öz gözəl yorumlarınızı yazmağı unutmayın və kimin nə güc çatırsa şöhrətəmin maliyyəsinin yardımınızı əsirgəməyin. Allah çox-çox xeyir versin, sağ olun, hələlik, özünüzə yaxşı baxın.